Artık 13 ildir ki Şuşa Ermənilərin eline keçib. Bununla alaqədar Həftə qəzeti keçmiş müdafiə naziri Rəhim Qaziyevlə görüşərək ona oxucularımızın maraqlı olacaq sualları verib. Rəhim bəy, xalq hərəkatına qoşulmasaydınız yaxşı olmazdı mı? Politexnik institutunda müəllimliyinizi edirdiniz. Hesap edirdim ki, koşulduğun bu hərəkat müqəddəsdir, haqdır, torpaqlarımızın işğal təhlükəsinə qarşı yönəlib. O vaxtı 46 yaşım var idi, tələbələrin qarşısına çıxmağa da mənəvi haqqım var idi. Onların və valideynlərinin ciblərinə girməmişəm. Qısa bir müddətdə tələbələr ətrafımda birləşdilər. Gözü közgəli müəllim tribunaya çıxanda cəsarətli tələbələr onlara "Düş oradan, sənə ənli yüz vermişəm" deyə onları danışmağa qoymurdular. Allah mənə 5 bacı, 5 baldız və 3 qız balası bəxş edib. Fikirləşdim ki, Ermənilərin gəlib namusumu təhqir etməyini gözləməli deyiləm. Ona görə də partiya zad yaratmadım. Həsəb edirdim ki, hərəkatda kimsə ideoloq, kimsə nəzəriyyətçidirsə, mən də qara işləri görməliyəm. Bunu özümə alçaqlıq saymırdım. Başqalığına, xaricə gidib gələnlərə həsəd aparmırdım. Rəhim bəy, deməli hərəkata qoşulmaqdan məyus olmuşsunuz. Çox. Ağlıma gəlməzdi ki, ortaq namusumuz torpağın taleyi karta qoyulanda içərimizdə onunla alver edəcək insanlar tapılacaq. Şəxsi maraqları, prinsipləri inkar etmək və onları görə irə tutmaq olmaz. Amma elə məqamlar olur ki, hərəkatın aparıcı şəxsləri öz maraqlarını müqəddəs amala qurban verməyə bacarmalıdırlar. Lakin bunu indiyə kimi görməmişəm. İqtidarı nəzərdə tutmuram. Bu günahlarımızın təzahürü kimi Azərbaycan xalqına zülm etmək üçün peyda olan bir təbəqədir. Bəs o birilər, millətdən, vətəndən dəm vuranların lazımi məqamda birləşə bilməməsi. 1988-ci, 89-cu illərdə bütün təhlükələri, yerləri mən getmişəm. Bunu ürəyimin istəyi ilə etmişəm. Lakin qalanlarını o yerlərdə görməmişəm. Nə Qubadlıda, nə Laçında, nə Kəlbəcərdə, nə Şuşada, nə Ağdamda, heç yerdə. Taleyimin qismətidir. Lakin torpaqların sizin satdığınızı iddia edirlər. Kimsədən gizlənmirəm, gördüyünüz kimi tək gəzirəm. Məni ittiham edən insanları həmişə dəyirmi masaya dəvət etmişəm. Bəlkə onlar qarşıma elə faktlar qoyacaqlar ki, mən əllərimi qaldırmalı olacağam. Heç vaxt ağ yalana, həqiqət donu geydirməyə cəhd və riyakarlıq etməmişəm. Nə məktəb, nə institut illərində, nə də ki 23 illik müəllimlik həyatımda. Kimliyinin aslı olmayaraq insanların səhvlərini, haqsızlıqlarını özlərini demişəm. Əslində qalsa mənə qarşı Şər Bəhtən kampaniyası Şuşa əldən gedəndən sonra yox hərəkata gəldiyim gündən başlayıb. Məni xain satqın adlandırsalar da sifarişlə qurulmuş cinayət işi nəticəsində xəyanət maddəsindən söhbət getməyib. Verilən maddələrə görə isə xalqın qarşısında işdəki sənədlərlə cavab verməyə hazıram. Lakin kimsə bunun marağında deyil.
sizin prezidentlik ambisiyalarından çok danışırdılar. Böyle idiom olsaydı, o birileri kimi prezidentliğe namizədliyimi irəli sürərdim. Bu yolu qoyub başqa yolları niyə aramalıydım? Mənim prezidentlik ambisiyalarım barədə danışanlarını vicdanı, namusu və xalq qarşısında hesab verməyə çağırıram. Gəlsinlər mənim mədialığa girsinlər. Ölkəmizin mədbəxtçiliyi ondadır ki, insanların taleyini deyirlər sözü həll edir. 12 ildir ehtimal edə deyirlər ki, mən Şuşanın Laçını satmışam, nazirliyi, dövləti talamışam. Bu iki şəhərdən silahlı qüvvələrin texnikanın çıxarılması barədə mən yazılı və ya şifahi əmir sərəncam verməmişəm. Deyim ki, ancaq ibtidai istintaq materialları 51 cild, 11 min səhifə təşkil edib, məhkəmə materialları qalsın kənarda. Mən də digərləri barədə fərziyyələr irəli sürə bilərəm, amma etmirəm, çünki imanımı yandıra bilmərəm. Xain olsaydım, Heydər Əliyev mənə hərbi sənaye kompleksi üzrə başnaziri müavini vəzifəsini təklif edərdimi? Sovet ordusunun qalıqlarını Azərbaycandan çıxarmaq, onların sürsatını ölkənin maddi-mənəvi nəmətə çevirmək, Dağlıq Qarabağın ərazisinin 52%-nin azad edilməsi xainlikdirsə, 52% Rəhim bəy. Bəli, Ağdərə, Gülüstan, Şahumyan, Gedəbəyin, Başkənd və Laçının 67 məntəqəsi azad olunmuşdu. Bir dar koridor qalmışdı. Məndən əvvəl 3 və məndən sonra 3 müdafiə naziri olub. Heç bir qarış torpağı azad etməyiblər. Bu da bir qərara qalsın. Barı, mən istifa verdikdən sonra bizim dayandığımız mövqələri qoruyub saxlayaydılar. Rəhim bəy, hər halda işiniz yəqin ki, qüsursuz olmayıb. Səhvsiz, günahsız yalnız Allahdır. Lakin buraxdığım səhvlər maddi maraqdan yox, təcrübəsizlikdən doğub və bunlar Şuşa və Laçının verilməsi deyil, sadəcə əhatəmə inanmışam. Şuşa işğal olunanda haradaydınız? Nazirlikdə, xidməti otağında. Şuşada olsaydım, yəqin ki, indi sizinlə üz-üzə dayanmazdım. Ya həlak olacaqdım, ya da hadisələr başqa cür inkişaf edərdi. Milli Şuranın sədri Yaqub Məmmədov İranda Terpetresiyanla danışıqlar aparırdı. O, Ali Başkomandan kimi qeyri-rəsmi olaraq atəşkəsə əməl etməyi tapşırmışdı. Bunu hamı bilir. Orucu zəng edib Şuşaya hücum barədə kəşfiyyat məlumatı olduğunu dedi. Cavab verdim ki, bu təxribat da ola bilər, dəqiq öyrənsin. Onda xüsusi rabitəmiz yox idi. Adi şəhərlər arası rabitə ilə danışırdıq. Nazirlik deyilən şey ancaq kağıza mövcud idi. Ona görə Orucova dedim ki, rabitə kəsilsə, bütün səlahiyyətlərini ona verirəm. Müdafiə tədbirlərini görməlisən. O zamanlar 6 ədəd Mi-24 hərbi vertolyotumuz var idi, o cümlədən 4-cü saz vəziyyətdə. Lakin onların təlimatları üçün güllə və Nurs raketləri yox idi. Tezliklə müxtəlif yollarla Rus qoşunlarından 1000 dənə S-5 və S-8 raketləri və güllələr aldıq. Vertolyotları döyüşə hazırladıq. Yəni, o dövrdə nazirlikdə 5 dənə ehtiyatlı avtomatımız belə yox idi ki, mən onları harasa göndərəydim. Rəhim bəy, bunun taqsiri kimdə idi?
nazir siz idiniz. Bu vəzifəyə mən 92-ci ilin martın 18-də gəlmişəm. Nazirlik isə prezidentin fərmanı ilə 91-ci ilin sentyabrın 30-da təşkil olunmuşdu. Faktiki isə o oktyabrda formalaşmağa başlamışdı. Nazirliyi məndən əvvəl növbə ilə Valeh Bərşadlı, Tacəddin Mehdiyev, Tahir Əliyev rəhbərlik ediblər. Mart ayına kimi nazirlik yalnız 7-8 BMP-yə və Şıx çimərliyində dağıdılmış hərbi şəhərciyə və Bakı Ali Komandanlar məktəbinə sahib ola bilmişdi. Rus Sovet ordusunun hərbi əmraki və silahları isə Azərbaycandan Rusiyaya daşınırdı. Bu mümkün olmayanda texnikanı məhv edirdilər. Prezidentin fərmanına görə bunun qarşısını almalı olan nazirlər kabineti isə barmağını barmağına vurmurdu. Belə bir dövr idi. O dövrü görmədən indi mühakimə etmək asandır. Buradakı Rus hərbi hissələri ilə əhali arasında böyük gərginlik mövcud idi. Vətəni müdafiə etmək üçün 5 nəfər silah sursat əldə etmək istəyirdisə, 95 nəfəri onu satmaq üçün əldə keçirmək istəyirdi. Belə qüvvələr də var idi. Sovet qanunları işləmirdi, yeniləri isə yox idi. Nazirlikdə oturmağa kabinetim, danışmağa telefonum yox, minməyə maşınım yox, atmağa mərmim yox. Aprelin 20-sində həyləçilər oturaq mitinglərə başladılar. Hacı Abdül onları çıxartdı, ayaçılar çadır qurdular. Onların arxasında isə əbifəçilər gəldilər. Dövlət və hökumət ifiz vəziyyətdə idi. Hökumət məni təmin etməlidir ki, ordunu hazırlayın. Əlaçsızlıqdan konstitusiya səlahiyyətlərimi aşaraq mən mayın 14-də qaçanların güllələnməsi barədə əmir vermişəm. Qısa müddətdə Şuşaya nələr göndərməmişəm, amma təxribat ucundan düşmən tərəfə bir dənə güllə atılmayıb. Rəhim bəy, nazirlərin tesi dəyişməsi nəyə lazım idi? Əhali o vaxt qaynayırdı. Həsəb olunurdu ki, kadr zabitləri olan nazirlər aldıqları sovet tərbiyəyə görə Rus hərbiçiləri qarşısında məsələni qoyub onu həll etmək iqtidarında deyirlər. Bir xorxu hissi var idi. Mən nazirliyə gələnə kimi yuxarıda dediklərimdən başqa, o da 2-3 zabitin təşəbbüsü ilə olmuşdu. Silah sürsat əldə etmək üçün bir fəaliyyət göstərilməmişdi. Amma mən bu işə gələndən 2 ay sonra Azərbaycandan Sovet ordusunun hissələrinin çıxarılması barədə müqavilə bağlandı. Normal dövlətdə ordu quruculuğuna 5 il vaxt lazımdır. Biz isə müharibə edə-edə bu işi görürdük. Ordunu ayrıca nazirlik yox, dövlət, hökumət, xalq qurur. Bircə də olsa hərbi təlim görmüş, döyüş təcrübəsi olan batalyonumuz yox idi. Siz demişdiniz ki, Şuşa əldən gətsə, önünüzə bir güldə çaxacaqsınız. Şəhərin müdafiəsinə belə əmin idiniz? Siz mənim dilimdən o frazını işitmişsiniz? Şəxsən mən yox, amma televizordan bu sücəti dəfələrlə göstəriblər. Lakin səhsiz səmirsiz izah edin, maraqlı məqamdır. Şuşaya könüllülərlə gedən o biri günü şərəfsizlik təxribat nəticəsində 8 nəfər əskərimiz şəhid oldu, 6-sı yaralandı. O cümlədən mən 3 yerdən yüngülcə.
Düzdür, sonradan təxribatı mənim adımla bağladılar. Dedilər ki, güllələri özüm özümə vurmuşam. Eyvi yoxdur. İndi də danışdıqlarımı sizə inanıb deyirəm. Mən Şuşada ikən rəhmətli Çingiz Mustafayev bir palyaq jurnalisti ilə oraya gəlmişdi. Mən yerli polis idarəsinin rəisinin kabinetində idim. Yaralı olduğuma görə oraya dəmir kravat qoydurmuşdum. Şəhərdə nizam intizam çox aşağı idi. Xülasə, əlindən gələni edirdim. Palyaq jurnalisti məndən video müsahibə götürdü. Suallarından biri Şuşanın əldən getməsi ehtimalı barədə idi. Cavab verdim ki, bu təqdirdə buradan sağ çıxmayacağam. Mən döyüşçüyəm. Bunu televizorda göstərmirlər. Göstərirlər ki, mən kamuflaj formada əlimdə pistoleti başımı dirəmişəm. Mən Əbdəbənin Daşkənd samitində Sovet ordusunun çıxarılmasını müzakirə edəndə hakimiyyətə Ayaz Mütəlliyev qayıtmasın deyə kimlərsə 2700 əsgərdən 2500-ünü döyüş bölgəsindən Bakıya gətirmişdilər. Gəlib gördüm ki, axıcı bayram mitingini keçirir. Mikrofonla soruşdum ki, nəyi bayram edirsiniz? Şuşa gedib Laçın da gedə bilər. Əsgərlər kimin əmri ilə buraya gəliblər? Dedim ki, əgər onlar sabah saat 12-yə qədər daimi niskalasi yerlərini qayıtmasalar, mənim əlacım elə bu yerdə özümə güllə vurmaq olacaq. Söhbət belə olub. Həmin video kaset anəsin arxivindən məhkəməyə gətirildi və nümayiş etdirildi. Ünvanıma qəzlə yazan jurnalistlər isə başını aşağı saldılar. Mənim barədə daha nələr danışmırlar. Ancaq deyim ki, Bakıda 3800 mənzil paylanmışam. Bu isə 29 il yaşadığım mənzilimdir. Yakub Məmmədov Təhrandan qayıtdıqdan sonra radioda sizin tapa bilmədiyini demişdi. Yakub Məmmədov nə qədər xeyirxah insan olsa da, həmin dövrdə o mənə bircə dənə avtomat vermək ixtiyarında deyildi. Buna görə mən mayın 8-də Gəncəyə getdim. Çünki orada Rusların iki divizyaları yerləşmişdi. Lakin mənə dedilər ki, Moskvadan göstəriş verilməsə bir şey verməyəcəklər. Sual oluna bilər ki, bəs vaxtında bu işlər niyə görülməyib? Çünki insanlar hər şeyi tez bir zaman unudurlar. Xatırladım ki, Rusiyanın Müdafiə Nazirliyi 92-ci ilin mayın 7-də yaranıb. Bu vaxta qədər isə MDB-nin Birləşmiş Silahlı Qüvvələri adlı bir qurum var idi. Lakin onun baş komandanı Şapoşnikovun nəyəsə həll etmək səlahiyyətləri yox idi. Buna baxmayaraq, bir təhər müxtəlif silah sürxat alıb, onları hərbi hissələrə göndərib, elə mayın 8-də Bakıya qayıtdım. 9-da Qələbə Bayramı münasibəti ilə veteranlara 20 dəqiqə vaxt ayırdım. Zabitlər klubunda onları təbrik etdim. Yenidən Gəncəyə qayıtdım. Lakin Ruslar Kremlin icazəsi olmadan istədiyimi vermək istəmirdilər. 9-dan mayın 10-da keçən gecə Moskvaya uçmalı oldum. Nazir Qaraçova Gəncəyə zəng elətdirdim ki, bizə 10 tank və 10 BMP versinlər. Lakin texnikanın konservasiyada olduğundan bunun yalnız 3 gündən sonra reallaşacağını dedilər. Elə mayın 10-da Bakıya qayıtdım. Bu texnika ilə əlaqədar işin sona çatdırılması Səhvər Əbiyevə tapşırıldı. Bunları Zəngilana göndərildilər.
Ama 12 tane tankı yarı yolda koyup kaçan Polkovnik Sefer Aliyev indi General Polkovnik'tir. Benim emrim olmadan Şuşanı koyup gelen Polkovnik indi General Mayor'dur. Bana ölüm hükmüne mahkum edenler gerek emrim olmadan Şuşanı koyup kaçanları tike tike doğrayaydılar. Çünkü Ermeniler hele şehre girmemiştiler. Mən sizə sənədlər göstərə bilərəm ki, gözlərinizə inanmayacaqsınız. Rəhim bəy, Azərbaycanı nə xilas edə bilər? Həc ziyarəti sizə nəsib olsa, Məkkədə Allahdan nə diləyərdiniz? Yaradan xalqımızı haramın halala, küfürdən imanı qaytarsın. Belə olarsa, bütün çətinliklərə sinə gələrik. Nə qədər ki, insanların ürəyi bir, dili başqa şey deyir, dildə Allaha, qəlbdə şeytana xidmət edir, fani dünyanın malını hər şeydən artıq tuturlar, bu bəladan qurtula bilmərik.